Aşağıdakı ifadələrdən hansının qiyməti daha kiçik olar? A bərabərdir 1 tam 9-da 5 yazaq, dövrdə 5-dir. Onlar 9-da 14. B ədədi isə 9-da 6. Excel aparsaq 3-də 2 yaza bilərik. A vur B hasili. A üstə gəl B. 3A çıxılsın B, A çıxılsın B və A bölünsün B nisbətlərinə baxaq. Hansının qiyməti daha kiçik olar? İlk öncə fərqə baxaq. Deməli, 9-da 14 çıxılsın, 9-da 6 cavab olur 9-da 8. Deməli, bu ifadənin qiyməti 9-da 8. 3 vurulsun A, yəni 9-da 14 çıxılsın B, 3-də 2. 3-də 14-dən 3-də 2-ni çıxsaq, 3-də 12 qalar. 3-də 12 isə 4-də bərabərdir. Deməli, bu ifadənin qiyməti 4-dür. Ümumiyyətlə, 4 9-u 8-dən daha böyükdür. Mən bunu çıxdaş edirəm ifadəni. Digər ifadələrə baxaq. A vur B ifadəsi. 9-da 14 vurulsun. 3-də 2 vursaq bir-birinə, deməli 27-də 28 A vur B ifadəsi. Toplasaq 9-da 14 üstə gəlinsin 9-da 6 9-da 20 2 tam 9-da 2 eləyir. Yəni, bu da kifayət qədər böyükdür. A ilə B-nin nisbəti A ilə B-nin nisbəti deməli 9-da 14 bölünsün 9-da 6 ifadəmiz olacaq. 9-da 14 vurulsun 6-da 9 14 ilə də 6 getsə 2-yə bölsək 3 7 7-də 3-də 7 2 tam 3-də 1 eləyir. Yəni bu da 2 tam 3-də 1 daha böyükdür. Deməli AB hasili ilə açıq B fərqi qaldı. 9-da 8 ilə 27-də 28-i müqayisə eləyək. Hər tərəfi 3-ə vursaq, 27-də 28 əlbəttə ki, 1 tamdan böyükdür. Deməli, ən kiçik ifadəmiz A çıxıb olar.